Ömrünün sonlarında Muaviyyə çox narahat idi. Oğlunun şəxsiyyətini görürdü ki, bu bütün günü it dalıcan qaçır, meymun oynadır, bu əyyaşdır, bu nə cür hakimiyyət irəli sürəcək, bu nə cür hakimiyyətdə qalacaq, bu nə cür idarə edəcək bilmirdi. Ümidi ancaq onun yanında olan məsləhətçiləri idilər ki, onlar buna yol göstərəcəklər. Və ölümünün sonları yaxınlaşanda Muaviyyə öz vəziyyətinin ağırlığını hiss edəndə Yəzidi yanına çağırdı, ona bu tövsiyəni verdi. Bu tarixdə qeyd olunubdur ki, məndən sonra əgər istəyirsən hakimiyyətdə qalasan, üç kəsdən özünü qoru. Bu üç kəs biri Zübeyrin oğlu Əbdullahdır. Biri Ömərin oğlu Əbdullahdır, biri də Əlinin oğlu Hüseyndir. Zübeyrin oğlu Əbdullaha gəldikdə ona bir dünya payı versən, səndən nə çəkəcək? Sənin işi olmaz. Ömərin oğlu Əbdullaha gəldikdə isə bunu öldür. Amma Əlinin oğlu Hüseyn, onunla yol tap, onunla davran. Onunla düzgün davran. Və Muaviyyə, bilirsiniz ki, əleyhissalamla düşmənçiliyin sonunda İbn-i Milcəmi göndərtdirərək bir cinayəti əleyhissalama qarşı edir, gizli bir terror. Həmin o gizli terroru İmam Həsənə qarşı işlədir. Qəsdi də o idi ki, oğlu da ağıllı olsun, İmam Hüseyni əgər aradan aparmasa gizli terrorlanır. Yəni, aşkarı Hüseyni düşmənçilik eləməsin. Amma Yəzid çox belə əxlaqsız biri olduğundan təkəbbürü içində idi və təkəbbüründən birinci göstərişi bu oldu. Bu üç nəfərdən bəyət alınsın, əgər bəyət etməsələr, başları kəsilib yanıma gətirilsin. İmam Hüseyn ağa bu məsələni bildi, gecə ilə hökumət evinə çağırıldıqda ki, artıq Yəzid hakimiyyətə gəlibdi. Orada gecə ilə bundan hakimiyyətə bəyət tələb olunan İmam Hüseyn ağa dedi ki, bu gecə qaranlıq bəyəti sizə nə verəcək? Mənim sözümü istəyirsə, səhər insanları yığın, mən onların qarşısında danışaram, sizə deyərəm sözümü. Və artıq bildi ki, məsələ bitibdir. Yəni, burada ya qan töküləcək, ya qiyam qaldırmaq lazım, başqa yolu yoxdur.